Hər səhər günəş doğur, quşlar oxuyur, insanlar işə gedir, uşaqlar da məktəbə. Bütün bunlar sanki yaşamaq gözəldir deyir. Amma bəzən insanlar həyatın gözəlliyini görmürlər. Düşünürlər ki, ağrını unutmaq üçün nəyəsə əl atmaq lazımdır. Bəziləri narkotikə sığınır. Elə bil o dərdləri yüngülləşdirəcək. Amma unudurlar ki, narkotik dərd deyil, ölümün səssiz başlanğıcıdır. Yaşamaq sadəcə nəfəs almaq deyil. Yaşamaq sevdiyin insanı qucaqlamaq, gülmək, xəyal qurmaq, ümid etməkdir. Bəzən çətinliklər olur, amma onlar da həyatın bir hissəsidir. Qaranlıq gecə olmasa, günəşin doğması da bu qədər möhtəşəm olmazdı, elə deyilmi? Ona görə də bu səhəri dəyərləndir. Bir nəfəs, təmiz hava, bir dostun səsi, bir təbəssüm, bunlar həyatın möcüzəsidir. Unutma, yaşamaq gözəldir. Narkotik, siqaret, alkoqol, bunların heç biri həyatı gözəlləşdirmir. Əksinə, məhv edir. Sev, gül, inamla yaşa. Çünki həyat sənindir və onu gözəl yaşamaq sənin ən böyük qələbəndir.